Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Qarabağ erməniləri ilə danışmağa hazırıq, amma Moskvanın göndərdiyi Vardanyan kimi insanlarla yox. Hesab edirəm, vacib odur ki, Ermənistan əslində istədiyini açıq şəkildə elan edir. Əgər onlar Qarabağda ermənilərin hüquqları və təhlükəsizliyi barədə söhbət aparmaq istəyirlərsə, bu alınmayacaq. Biz bu haqda Qarabağda yaşayan ermənilərlə danışmağa hazırıq, amma Moskvanın göndərdiyi, ciblərində Rus xalqından uğurladığı milyardlarla pula sahib Vardanyan kimi insanlarla yox. O, Moskvadan ora çox aydın gündəliklə göndərilib. Bu fikirləri Azərbaycan Prezidenti İlham Əliyev noyabrın 17-sində Avropa İttifaqının Şərq tərəfdaşlığı üzrə xüsusi elçisi Dirk Schwebelin rəhbərliyi etdiyi Avropa İttifaqının və bir sıra üzv ölkələrin şərq tərəfdaşlığı üzrə məsul şəxslərinin daxil olduğu nümayəndə heyətini qəbul edərkən deyib. Bir sözlə, bir daha deyirəm ki, biz onların əməllərini sözlərlə deyil, addımlarla ölçməliyik. Çünki onların dedikləri sözlər, etdikləri əməllər və ya planları ilə ziddiyyət təşkil edir. Bununla bağlı bilmirəm. Siz Ermənistan rəhbərliyindən birbaşa cavab almısınız, yoxsa yox? Mən şübhə edirəm, çünki onlar bu ikimənalılığı saxlamaq istəyir və bu isə heç də fayda gətirmir. Eyni zamanda, əgər bu ölkə sülh istəyirsə, onda o çox təhlükəli ritorikadan əl çəkməlidir. Bu yaxınlarda Ermənistan rəsmiləri Azərbaycanı IŞİD və Əl-Qaidə ilə müqayisə etmişdilər. Fikrimcə, bu çox təhlükəli ritorikadır. Birincisi, onların özləri IŞİD və Əl-Qaidə kimi hərəkət etmişdilər. Avropa İttifaqının səfirləri azad edilmiş ərazilərə baş çəkmişdilər. Ermənilər tarixi və dini irsə IŞİD və Əl-Qaidənin eyni ilə etdiyi kimi yanaşmışdılar. Biz yox, onlar. Onlar terror aktı törədiblər. Onlar soyqırım törədiblər. Onlar bizim məscidləri uçurublar. Biz yox. Biz Qarabağda yaşayan və orada yaşamaq istəyən insanlarla söhbətə hazırıq. Biz buna hazırıq. Yer gəlmişkən bu proses başlayıb. Əgər kənardan müdaxilə olmasa və həmin prosesi dayandırmaq cəhdləri edilməsə, onda hesab edirəm ki, proses daha dinamik gedə bilərdi. Lakin bunun Paşinyana və onun hökumətinə heç bir aidiyyatı yoxdur. Artıq söylədiyim kimi, Azərbaycan, Avropa İttifaqı, Birləşmiş Ştatlar və Rusiya arasında, yəni Azərbaycanın bu işdə yardımcı ola bilən hesab etdiyi həmin ölkələr və qurum arasında konsensus olmalıdır, deyə Prezident vurğulayıb. Tovuzun Dondarquşçu kəndində 10 yaşlı Nərmin Quliyevanı qətli yetirməkdə ittiham olunan İlkin Süleymanovun cinayət işi üzrə məhkəmə araşdırması davam edir. Gəncə Ağır Cinayətlər Məhkəməsində hakim Dadaş İmanovun sədirliyi ilə keçirilən iclasda insan meydinin yanma prosesini müəyyən etmək üçün qoyun cəsədi üzərində aparılan eksperiment və İlkin Süleymanovun ifadəsinin yerində yoxlanması videosu nümayiş olunub. İş üzrə dövlət ittihamçısı meydin yanma parametrlərinin müəyyən edilməsi üçün qoyun cəsədinin yandırıldığını bildirib. Təqsirləndirilən şəxsin vəkilləri Zabil Qəhrəmanov, Əlibaba Rzayev və Mortuzəli Abbasov eksperiment videosu ilə bağlı məhkəməyə çoxsaylı suallar ünvanlayıblar. Zabil Qəhrəmanov xüsusilə qoyunun bir hissəsinin yanmaması məsələsinə diqqət çəkib. Vəkil Nərmin Quliyevanın cəsədinin tam yandığını xatırladıb. Videodan da göründüyü kimi, qoyun torpaqla təmasda olduğu üçün arxa tərəfi qətiyyən yanmayıb. Hətta orada ekspert də müstəntiqə səslənərək deyir ki, arxa tərəf yanmayıb. Bundan sonra benzin töküb tam yandırırlar. Amma Nərminin cəsədində arxa hissəsi tamamilə yanmışdı. Bu eksperiment də məqsəd olub ki, yanmanın hansı müddətdə baş verdiyini müəyyən etsinlər. O da alınmadı. Birinci dəfə yandırdılar. Gördülər, nəzərdə tutduqları vaxt olmadı, yenidən yandırdılar. Qəhrəmanov eksperiment zamanı mümkün olan detalların eyniləşdirilmədiyini qeyd edərək, eksperiment videosunun sübutlar siyahısından çıxarılmasını istəyib. Müzakirə zamanı vəkillərlə məhkəmə heyəti arasında mübahisə baş verib. Prosesin davamında İlkin Süleymanovun etiraf edici ifadəsinin yerində yoxlanması kadrları göstərilib. Müdafiə tərəfi ifadənin yoxlanılması zamanı təqsirləndirilən şəxsə detallı suallar verilmədiyini bildiriblər. Etiraf edici ifadədən söhbət gedirsə, burada ittiham olunan şəxsdən detallı şəkildə soruşulmalı suallar vardı. Məsələn, soruşulmalı idi ki, Nərminin qulağında sırğalar var idi. Onları hara qoymusan? Əmisi gildən gələndə əlində kurtka gəlmişdi. O kurtkanı hara qoymusan? Amma bu suallar verilməyib. Bundan başqa, etiraf edici ifadədə deyir ki, Nərmini saxladığı pəncərələr bağlı idi. Amma sonradan baxılıb ki, pəncərədə ümumiyyətlə bağlanma yeri yoxdur. Bu və digər məsələlər də göstərir ki, İlkin Süleymanov etiraf edici ifadə
ifadəsində yalan danışıb deyə vəkil Zabir Qəhrəmanov deyib. Proses noyabrın 21-də davam etdiriləcək. Azərbaycan vətəndaşının xaricə çıxışının yeganə nəqliyyat vasitəsi olan Azalın biletlərinin qiyməti nəinki inhisarçı şirkətin vətəndaşlara ağır maliyyə yüküdür. Eləcə də Hesablama Palatasının apardığı son auditdən göründüyü kimi şirkətin borcu dövlətin iqtisadi təhlükəsizliyini təhdid edir. Bunu bugün Milli Məclisdə 2023-cü ilin dövlət büdcəsi layihəsinin müzakirəsi zamanı Parlamentin İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruc bildirib. Oruc deyib ki, müasir havalimanı, son sinif təyyarələr, yanacaq və təchizatı hökumət tərəfindən təmin olunan şirkətin vəziyyətinə diqqət yetirmək lazımdır. Auditdə yazılıb ki, COVID-lə bağlı dövlətin göstərdiyi yardımın 35,3 milyon manatı əvvəlki illərin öhdəlikləri, kapital qoyuluşları, qeyri-kommersiya xarakterli, lüzumsuz ödənişlər və cərimələr qabaqcadan təsdiqlənən bölgüyə aid olmayan istiqamətlərə xərclənib. Bank kreditləri və digər borclanmalar 2022-ci il yanvarın 1-nə 2,1 milyard təşkil edir və nəinki likvidliyə, eləcə də dövlət büdcəsinə əsaslı təhdidi. Beləliklə, alternativ beynəlxalq uçuşlar həyata keçirən şirkətlərin olmadığı bir məkanda vətəndaş təkcə bir istiqamətə, Türkiyəyə Gürcü və Ermənilərdən 3 dəfə baha uçur. Ona görə də Füzuli, Zəngilan və gələcək Laçın hava limanlarının idarəçiliyini Azala vermək olmaz. Azad torpaqlarda hava limanları təkcə mülkü deyil, həm də hərbi və təhlükəsizlik əhəmiyyəti daşıdığı üçün Azal kampaniyasının hazırki idarəçilik modeli dəyişməlidir, deyə Zahid Oruc vurğuluyub. Ötən gün Təbrizdə yaşayan azərbaycanlılar Azərbaycan Prezidenti İlham Əliyevin şəkillərini müxtəlif küçə və prospektlərə yapışdırıblar. İran küçələrindən çəkilmiş fotoları Bütöv Azərbaycan Səsi Telegram kanalı yayıb. Fotolarda küçələrə yapışdırılmış posterlərin üzərinə müxtəlif şuarların yazıldığı görülür. Dövlət Sərhəd Xidməti Vətən Müharibəsində Xudafərin körpüsü üzərində Azərbaycan bayrağının ucaldılması görüntülərini paylaşıb. Həmin video görüntüləri təqdim edirik. Yaşasın Azərbaycan! Qeyd edək ki, 2020-ci il oktyabrın 18-də Cəbrayıl rayonunda yerləşən Xudafərin körpüsü və ətraf ərazilər Ermənistan silahlı qüvvələrinin işğalından azad edilib. İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti Beyləqandakı əməliyyatla bağlı məlumat yayıb. Dövlət xidmətinin yaydığı məlumatda deyilir. Əmlak Məsələləri Dövlət Xidməti korrupsiya ilə əlaqədar hüquq pozmaların aşkar edilməsi, qarşısının alınması və nəticələrin aradan qaldırılması istiqamətində hüquq mühafizə orqanları ilə sıx əməkdaşlıq edir. Qeyd edək ki, son illərdə dövlət xidmətinin bəzi əməkdaşlarının cinayət məsuliyyətinə cəlb olunması istiqamətində hüquq mühafizə orqanları ilə birgə tədbirlər həyata keçirilib. Kütləvi informasiya vasitələri Əmlak Məsələləri Dövlət Xidmətinin Daşınmaz Əmlakın Dövlət Kadastrı və Reyestri Publik Hüquqi Şəxsin Beyləqan Ərazi İdarəsinin əməkdaşlarının saxlanılması xəbəri ilə bağlı bildirir ki, yol verilən qanun pozuntusu barədə xidmətə daxil olmuş məlumatlar hərtərəfli və obyektiv araşdırılması üçün aidiyyatı hüquq mühafizə orqanına təqdim edilib. Hazırda araşdırma aparılır. Aparılan araşdırmanın qərəzsizliyinin və barələrində tədqiqat aparılan şəxslərin hüquqlarının təmin edilməsi, hazırda tədqiqat prosesinin fəal
bazada olmasını, həmçinin təqsirsizlik prezumpsiyasını əsas götürərək araşdırmanın gedişatı barədə rəsmi məlumatın səlahiyyətli orqanından gözlənilməsi məqsədə uyğun hesab edirik. Hazırki məqamda əmlak məsələləri dövlət xidməti tərəfindən əlavə şərhlərin verilməsi nəzərdə tutulmur. Xatırladaq ki, ötən gün yerli mətbuatda dövlət təhlükəsizliyi xidməti əməkdaşlarının sözügedən qurumda əməliyyat keçirməsi və idarənin arxiv şöbəsinin müdürü Dəyanət Atakişiyevin saxlanılması ilə bağlı məlumat yayılıb. Abşeron rayonu Xırdalan şəhərində çox mərtəbəli yaşayış binasında baş verən partlayış nəticəsində 3-ü az yaşlı olmaqla 4 nəfər xəsarət alıb. Təbib xəsarət alanların son vəziyyətini açıqlayıb. Abşeron rayonu Xırdalan şəhəri Av Park yaşayış kompleksində çox mərtəbəli yaşayış binasındakı mənzildə baş verən partlayışda xəsarət alan şəxslərin müalicələrinə Nərmanov tibb mərkəzinin yanıq şöbəsində davam etdirilir. Hazırda cinsi qadın olan 22 yaşlı şəxsin vəziyyəti ağır, cinsi qadın olan 7 yaşlı və cinsi kişi olan 1 yaşlı uşaqların vəziyyəti isə orta ağır qiymətləndirilir deyə təbibdən bildirilib. Noyabrın 17-sinə keçən gecə Rus qoşunları Ukraynanın Zaporojye vilayətindəki yaşayış məntəqələrindən birinə raket zərbəsi endirib. Raketlər mülki obyektlərə dəyib. Hadisə nəticəsində ölənlər var. Bu barədə vilayətin hərbi administrasiyasının başçısı Aleksandr Staruh bildirib. Məlumat üçün bildirək ki, noyabrın 17-sində səhər saatlarından etibarən Ukraynanın bütün ərazisində kütləvi zərbələr endirilir. Dnepr, Çerkassı və Kiyev vilayətlərində partlayışlar baş verib. Eyni zamanda Odessa vilayətində də bir infrastruktur obyektinin vurulma xəbəri yayılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə noyabrın 18-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 9-12, gündüz 14-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civəstunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-10, gündüz 15-19 dərəcə, dağlarda gecə 0-5 dərəcə, şaxta gündüz 6-10 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.